aslıq heç nə deyə bilmərəm. Çünki biz 7 ildir yəni bir yerdə, yəni bir yerdə başlamışıq və sözün əsəri mənasında da burada həmin şey dəyərli musiqiçilərimizin hər biri, amma e, səndən birlikdə bizim münasibətimiz. Ramiz, Ramin deyil, Ramizlə də yəni yox. Ramizlə də bir gün dəyişməyə çıxarsınız. Bir gün dəyişmə olacaq. Aha. Dinsə, dincələy, dincələy, dincələy. Söz danışaram axı. Bəli, Ramin aldı. Gerek kimse gəlib burada eğleşirse sen gedəndən sonra senin sənin kimi ifa eləməyəcəksə və sənin kimi tamaşaçıların üzərinə yol tapa bilməyəcəksə, onda gəlməsin. Həqiqətən mən bunu tam mesuliyetimle deyirəm. Gerek Habil, gel gəl bura, Haşim, gel bura. Ben Habil'e ona görə ünvanlanıram ki, hər dəfə. Çünki Habil böyüdü ve Habil de illerdi bu senette külüc vurur ve 11 yaşından 11 yaşından 10 yaşından hatta sen bu senette sen bilirim o güzel ifaların e, işte fontta da var. İster musiksi olsun ister ifası olsun mühürünü vurmaladı. Sen Rahman bugün mühürünü vurmusan. Mühürünü ele vurmusan ki sen gelip hardasa ifa eliyenden sonra istər aparıcı olsun, istər tamaşaçılar. Bayaq da tamaşaçılar reklam fasiləsində dedilər ki, yəni Erə ifa eləyir ki, biz sona qədər, hətta deyirəm ki, 1-ə qədər, 2-yə qədər də olsa, biz əyləşib sevimli ansamblu dinləyərik. İş budur. Sənət budur. İbadət. Var olun. Cavad, Əjdahar Amin, Ruslan, Məhəmməd. Bəli. Və mən işarə eləyirdim İşarə eləyirdim ki, vaxtımız zamanımız var. Əhə, zamanımız var. Ayiq məhəbbətimlə yeşiləşdirəcəyik. Hər dəfədə mən vurğuladım axı, o kitarəyə həvəsim var. Mən səndən amma ricə eləyəcəm. Çünki Teymur, sənin barmaqların qızıldı. Xahiş eləyirəm. Mən xahiş eləyirəm ki, bizim dostlarımızla bərabər, Ərxan, var ol, sağ ol. Mənim əziz dostum, eşqolsa, mən sənin şəxsiyyətinə böyük hörmətim var. Varol və bütün dəyərli dostlarımızın, mən sizlərlə sağolaşıram amma xahişim var ki, e, orada arada bir müşayiətdə o xallarını